Şəkidə əvvəlcə şəhər rəhbərliyi və ictimaiyyət nümayəndələri Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül qoyub ehtiramlarını ifadə ediblər. Daha sonra şəhər mərkəzində bayram şənliklərinə start verilib. Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Elxan Usubov sakinləri Gül Bayramı münasibəti ilə təbrik edib. Bütün ömrünü xalqının tərəqqisi və firavanlığına, yüksəlişinə həsr etmiş ümumilli lider Heydər Əliyevin vətən və xalq qarşısındakı əvəzsiz xidmətlərindən danışıb. Heydər Əliyevin 91 illik yübləyinə həsr olunan Gül Bayramı keçirdi. Müasir Azərbaycanda dövlət qurucunun iqtisadi dirçəlişi, ictimai siyasi tərəqqinin adı Heydər Əliyevin adı ilə bağlıdır. Şənlik tələbələrin hazırladığı konsert proqramı ilə davam edib. Xalq artisti Bilal Əliyev öz ifaları ilə konsertə rəng qatıb. Daha sonra Ali Məktəb və kolleclərin tələbələrinin hazırladığı fləşmob nümayiş olunub. Qəbələdə də Gül Bayramı geniş qeyd olunub. Şəhər rəsmiləri və ictimaiyyət nümayəndələri ümumili lider Heydər Əliyevin abidəsi önünə əkili qoyublar. Daha sonra Heydər Əliyev mərkəzində tədbir keçirilib. Tədbirdə Ulu Öndərin həyati və siyasi fəaliyyətindən danışılıb. Ölkənin çiçəklənməsi, inkişafı, dövlətçiliyin möhkəmləndirilməsi istiqamətində əvəzsiz xidmətlərindən bəhs edilib. İsmayılıda da Gül Bayramı möhtəşəm şəkildə qeyd olunub. Tədbir iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül çiçək dəstələri düzüblər. Daha sonra parkda gəzinti olub. Müxtəlif müəssisə və təşkilatların rəngbərəng güllərdən, bəzək bitkilərindən hazırladıqları maraqlı kompozisiyalar böyük maraq doğurub. Ulu Öndərə sevgi və məhəbbət, sülhə çağırış kompozisiyaların əsas qayəsini təşkil edib. Rayon İcra Hakimiyyətinin başçısı Mirdamət Sadıqov Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətinin müxtəlif dövrlərindən danışıb. Onun Azərbaycan tarixində əvəz olunmaz şəxsiyyət olduğunu bildirib. Tədbir konsert proqramı ilə davam etdirilib.